olsun, ha. İş gedir burada. Baxın. Mən video material çəkib atandan sonra indi başqa bir qada gətiriblər. Xanəliyin bir qadası deyil. Xanəliyin bir qadası ancaq turba daşımağa baxırdı. Başqa bir qada gətiriblər ki, bu zibirləri daşısınlar. Baxın. İşləyən bax belə olur. Hamısı bir cərgədə işləyir. Baxın. İşləyən adam belə olur. Allah köməklər olsun, malıblar işləyirlər. Xanəliyin bir qardaşı ancaq şeyə baxırdı, turba yığmağa baxırdı. Ancaq turba yığsın Xanəliyin bir qardaşı, baxın. Baxın, əziz izləyicilər.